Rayon polis şöbəsinin əməkdaşı Vüqar müəllim artıq bizi qoymur bizi burada çalışmağa, işləməyə. Deməli bu adam cavamat oturur, toy yox, toy abusavası yox, gəlin yox, bəy yox, bir şey yox. Bu saatte bir gəlib, bax bu Vüqar müəllim, bax bu adam. Bax bu vurdurur mənim obyektimi tez-tez, şəxsi münasibət zəminindədir. Nədir, başa düşə bilmirəm. Bax bu adam Şəmkir rayon polis şöbəsinin rəis müavini Vüqar müəllimdir. İmkan vermirlər ki, işte, cənab prezident. Bizə kömək eləyin. Kömək eləyin bizə. Biz vətən müharibəsi zamanı sizin dəstəyiniz olduq, sizə kömək olduq. Bu 5-ci kolon nümayəndələr imkan vermir, biz çalışaq işləyik.